səfər bax. Sonra bir yapamaz, bir yapamaz. Televizyon, ben meğerim. O meğer o ki? Çağırdı bana öğrenir. Hadi danışma bak. Dur, danışma. دار خوردا هزار ماسکمو در بیارم یا ماسک خوبه ها خوبه اولا در بیارم یا خوبه خوبه من بنویسم دیگه اون ماسک چرا مثلا هر من بذارم با یا نه Qiyafini beyiz. Mən əs... Top yiyəcəm bəyəsə, əsə üçün qədər bir çay əxəyət.
خوشه.